Tessia M2 3. sezon. Başlayaq bu sevimli mövzuya. İcazən lazım, mən qısa bir prolog edim, sonra sən də bir buyur. Söz siftəsi edəyərsən. Mən nihilist deyiləm, amma mənə həqiqətən də çox doğma bir fəlsəfədir və Royal deyəndə ki, bu mövzuyla bağlı eləyək bizim bu növbəti belə deyək də podcastı. Oturdum bir az daha belə araşdırmağa, oxumağa başladım bu iki həftə ərzində. Mənim bir Royal yəqin ki, biriz HD deyə bir şeirim də var, hansı ki bu nihilist apavalarda olduğum vaxtdan vaxtlarda yazmışam. Nə o vaxt başa düşən olub mu bilmirəm tam. Mən başa düşmüşdüm. Əla. Sən mənə başa düşürsən deyirəm. Əvvəl ondan başlayayım ki, əziyyəb, bizim bu oxuduqlarımızdan, izlədiklərimizdən və müzakirələrimizdən sonra danışmağa tapdığımız sözlərdir. Həm nihilizm haqqında, həm də başqa fəlsəfələr haqqında biz məsələni əhatə eləyə biləcək və yaxud da çox da dərinə gedəcək məlumata çox da sahib deyilik. Yəni, biz filosof deyilik, sadəcə söhbət edirik. Bunu da əvvəlcədən deyim ki, çünki nihilizm elə bir dərin mövzudur ki, arada hansısa fikir anlaşmazlıqları və s. ola bilər. Nihilizm deyəndə bir sərhədə gəldiyimiz deməkdir. Bir fikir sərhədinə, bir əxlaqi sərhədə, siyasi sərhədə, etik sərhədə. Nihilizmdə biraz da mənfi mənaları beyinə yerləşdirən və yaxud da nihilizm deyəndə çox da mənfi, müsbət şey yox, belə mənfinin xəbərçisi kimidir həm də. Əgər nihilizm bu qədər mənfi auraya sahibdirsə, mən elə düşünürəm ki, bunun haqqında həqiqətən də bol-bol danışmağa dəyər. Çünki dəyərlər dəyərlərə nisbətən get-gedə daha dəyərsizləşir. Məsələn, biz həmişə danışırıq bunu, çörəyi yerdə görəndə öpüb yuxarı qoyan bir nəsil idik. Amma bu nəsil elə deyil. Get-gedə bütün dəyər, məsələn, bunun da kökü var, çünki müharibə şəraiti, çörək Allahı, bilmirəm, nə gedir axırına kimi. Və bu dəyərlər get-gedə dəyərsizləşir. Əgər biz nihilizmi bir belə çarta oxşasaq, bir şəkilə oxşasaq, get-gedə heçliyə doğru, yoxluğa doğru, dəyərsizliyə doğru gedən bir fəlsəfi dəstixətdir. Nihilizm sözünün kökü nihildir. Yunan dilində, yəni heç nə, heç bir şey deməkdir. İnsanın, dünyanın, ümumiyyətlə mövcudiyyətin, var olmağın dərk olunmağı. Yəni, mən niyə bu dünyadayam? Niyə bu əxlaqım var? Niyə bu tərbiyəm var? Niyə bu dəyərim var? Allah nədir? Allah ümumiyyətlə varmı? Bütün bunları əhatə eləyən, amma bunları əhatə eləyərkən bunların boş olduğunu deyən bir dünya görüşüdür. Məsələn, realizm nə deyirdi? Aziyyə deyirdi ki, varlıq var. Amma nihilizm nə deyir? Deyir, yoxdur. Heç nə yoxdur. Yəni, bir məsələ də var ki, bayaq dediyin o dövrün gəncləri və s. və ilaxır. Yəni, nihilizmin özünün bir anlayış kimi yaranmasının isə səbəblərindən biri həmin dövrdə yaşamış adamların dünyaya baxış tərzi. Yəni, nihilizm düzdür, bir harcısa pessimizmlik və bədbinlik üzərindən qurulan və onun üzərindən ortaya çıxan bir təlimdir, belə deyək. Amma nihilizm öz-özlüyündə daha fəlsəfi, daha dünyanı, yəni biri var sən sadəcə bədbinsən, sadəcə depresiyadasan, biri də var ki, dünyaya baxış tərzi ümumiyyətlə elədir. Yəni, sənin ümidlərin, sənin hansı bir gələcəklə bağlı fikirlərin və s. və ilaxır hamısı bu perspektivdən baxılır. Yəni, biri var ki, sənin səhər getmirsən, başına bir iş gəlib, bir oyun gəlib və yaxud da hansısa bir hadisə, faciə baş verib və o sənə təsir edib. Müəyyən müddət sonra o gedir. Çünki insan insanı yaşamağa, yəni məcbur eləyən əsas şeylərdən biri onun ümididir, gələcəyə ümididir. Nihilizmdə isə bir təmin olaraq bu ümid yoxa çıxır.
Yəni bu ümid bir kəşf də öyrənə bilmərsən. Yəni məsələn bilik fəlsəfəsində bilik fəlsəfəsinə qarşı durur. Deyir ki, öyrənə biləcəyin heç bir bilik yoxdur. Məsələn burada rus indi o mövzunu yəqin ki toxunarıq. Biraz danışandan sonra məsələn ruslarda nihilizm, orada məsələn fərqlənirlər. Mən elə gəlir. Ruslarda daha nihilistlər daha çox elmə yönəlmiş idilər, amma elmə yönəlmişdən də çox ruslarda Alman nihilistləri bəli. Hə, dedi. Yəni demək istədiyim nə idi? Ruslarda nihilist olanlar, yəni ilk nihilistlər və s. məsəl üçün Turgenevin o Atalar və Oğullar əsərində, yəni ilk nihilist obraz da orada yaranır. Yəni o adam oxumuş, savadlı, bilikli və necə deyirlər, dünyanı görmüş və bilik, yəni ziyalı bir adam olur. Yəni onların nihilistləri ondan fərqlənir ki, onlar hansısa müəyyən bir səviyyəyə çatandan sonra nihilist olmağa başlayır. Yəni onlar mütləq formada, yəni ilk nihilist personajlar olsun, ilk nihilist adamlar olsun, bunlar ziyalı adamlar olub. Yəni bunlar fəlsəfəyə daha sonra yönələn, amma ilk əvvəldə, yəni bunlara inteligensiya deyirlər də, həmin inteligensiyalar olub. Amma məsələn indi Alman fəlsəfəsinə baxanda, bayaq dedim də biliyə qarşılığı var. Dəyər fəlsəfəsi ilə toqquşur, deyir ki, dünyada heç bir dəyər yoxdur. Varlıq fəlsəfəsi ilə toqquşur, deyir ki, varlıq fəlsəfəsi də yoxdur. Yəni, deyir ki, heç nə öyrənə bilmərsən, bütün məlumatlar boşdur, heç bir mütləq bilik yoxdur və yaxud da insanın əxlaqını tənzimləyən heç bir şey yoxdur. Mənə elə gəlir ki, vaxtaşırı biz çox düşürük bu pesimizmin içinə və yaxud da bu nihilizmin içinə. Məsələn, mən belə çox papsa kitabdır. Brian Tracy'nin Eat That Frog, Ye O Qurbağanı deyə bir kitabı var. Belə nazik bir kitabdır. Məhsuldarlıqla bağlı kitabdır. Deyir ki, əlində sehirli bir çubuq olsa, milyonlarla dollar pulun olsa, səhər yuxudan oyanda nə iş görərsən? Biz bir 10 nəfər, 15 nəfər danışırıq, hamının görəcəyi iş var. Mən görə biləcəyim heç bir iş yox idi bir müddət. İndi də biraz hərdən bir payız, qış havaları gəlib deyə biraz o zaddayam. Yəni, heç nə eləmək istəmirəm. Nəyərdim? Səhər oyandım, hər şey təmin olunub, hər şey var, əlimdə sehirli bir çubuq var. Mənası nədir? Niyə? Niyə? Çünki bizim həyatımızdan, mən indi öz adıma danışıram, bilirəm ki, səndə də elədir. Nəticə adlı şeyi çıxartmışıq biz. Biz bir çoxlarının, bir çox fəlsəfənin, bir çox inancın yekunu nədir nəticəsi? Deyir ki, ölümdə hər şey bilinəcək. Məsələn, nihilistlərlə ateizmi ayıran nüans doğdu. Nihilist deyir ki, inkar eləyəcəyin bir şey yoxdur. Yəni, o qədər heçdir ki, sən inkar belə eləyə bilmərsən. Yəni, həyatın belə obyektiv bir mənası yoxdur, məqsədi yoxdur, həqiqi dəyəri yoxdur. Bir heçlik var. Bir də nihilizmin təməlində duran şeylər. Məsələn, dini, bu dini avtoritariyanı qəbul eləmir. Məsələn, deyir ki, Tanrı məna yüklənəndə Tanrıya çevrilir. Bildin, yəni sən nədir bu, niyə oldu, necə oldu, niyə olmalı idi kimi sualları verib mühakimə eləyəndə hər bir fəlsəfənin, hər bir inancın deyir, heçliyinə doğru gedirsən. Ki, məsələn, bu fəlsəfənin bu ən məşhur və belə deyək də, ən türklər demiş, önəmli nümayəndəsi Nietzsche-dir. Nietzsche bütün bu qaydalar əslində inkar edirdi. Allah öldü deyəndə də məhz bu fəlsəfəni ön planda çıxardırdı. Sizin yaratdığınız Allah öldü deyirdi. Nietzsche bütün dəyərləri saxta adlandırır. Hətta şey deyirdi ki, köhnə dəyərlər zibilliyə getməli və yeni dəyərlər gəlməlidir. Amma köhnə dəyərləri indi faşizm biraz da
qidalanıb oradan, amma köhnə dəyərlər həm də köhnə insanlar demək deyildi. Ubermensch deyirdi, fövqəl insandan danışırdı. Artıq yeni bir insan növünü, bəlkə də məsələn, indi bir çox, belə deyək, 21-ci əsr filosofları əslində Nietzsche-nin dediyi Ubermensch-in bizlər olduğunu deyirlər. Həqiqətən də fərdiləşən insan. Məsələn, Nietzsche-nin o Allah öldüsündən danışanda da, yəni Nietzsche cavan yaşlarından ateist idi. O Allah öldü deyəndə Allahın əsl biraz da öldüyünü yox, Tanrı Allah anlayışının öldüyündən biraz da danışırdı. Çünki sən məsələn Zərdüşt belə dedin oxuyanda sonlara qədər də o ölümü vermir. Anlayış ölümündən danışır. Başa sala bilirəm də səni. Əlbəttə. Çünki bizim mənim daha çox bu Nietzsche-nin və populyar nihilist nümayəndələrindən çox mənə nihilizmin yəni metafizikası maraqlıdır. Yəni biraz bu daha belə fəlsəfi yox, daha çox fantastik bir şeyə bənzəyən tərəfi, yəni obyektlərin həqiqətən mövcud olmamasını. Və onun vacibliyini inkar edən bir fəlsəfə. Yəni bu nədən irəli gəlir? Bu ən birinci insan şuur altında olan və inandığı bütün dəyərləri, inandığı və gördüyü və ona yerdilən bütün dəyərləri sual altına qoyma bir istedadı yaradır onda. Mənim məsələn bu tərəfi daha çox maraqlı olur. Çünki biz bir dəqiqə danışa bilərik Nietzsche-nin əsərlərindən, yəni o bütün o konsepsiyalardan və s. və laxır Rusiyada yaranmağı və orada necə inkişaf eləməyi, ondan sonra Sovet dövründən bunun təsiri və s. və laxır ki, buna da yenə toxunarıq. Amma mən istəyərdim şəxsən sənin fikrini alın bu haqda. Yəni, məsələn, nihilizm deyəndə sənə nə qədər yad və yaxud da nə qədər doğma olan oradan hansı faktlar və yaxud da belə deyim, amillər və yaxud hansı bir nöqtələr var ki, məsələn, sən toxunur və haradasa özünü onunla bağlaya bilirsin. Məsələn, bunu birinci deyim ki, Tanrının ölümü biraz fəlsəfədən daha çox həm də kulturanı əlaqələndirən bir şeydir. Çünki Qərb Avropasının əsas dayağı xristiyanlıqdır və xristiyanlıq inancından imtina eləyəndə adamın yasından tutmuş toyuna qədər, təhsilindən tutmuş duasına qədər altı boşalırdı. Və bu ən böyük dəyəri sən dəyişib nihilizmi yerinə qoyanda, bir heçlik fəlsəfəsini qoyanda adamları həqiqətən də belə bir sirkələmişdi. Mənim heçliklə bağlı düşüncəm budur ki. Məsələn, mən Elon Musk'ın müsahibəsindən sonra bizim simulasiyaya oxşarlığımız və insanın həqiqətən də bir ehtimal ışığı yandırdı Elon Musk ki, hə, insan simulasiya ola bilər. Çünki çox oxşarıq süni zəkiyə. Mənim heçliklə bağlı məni çox təsirləndirən sufizmin heçlik şeyiydi ki, belə deyək də, məsələn, daoizm, bir gün yəqin ki, podcastımızda daoizm fəlsəfəsi də qoyarım. Daoistlərin inancı həqiqətən də şey oxşuyur. Nihilizm oxşuyur. Hətta nihilistlər sofistlərə qədər də gedib çıxsan, görsən ki, oxşar tərəflər çoxdur. Sufizmdəki şey nədir? Sufilər deyir ki, və yaxud da belə deyək də, bu əhli eşq, tam sufi deməyək, çünki sufizmin içinə girəndə dərviş sayağı adamlar çıxıb elə şeylər deyirlər ki, dilin başa düşmürsən, zat belə qəribə olur, adam hər şeydən soyur. Əhli eşq, belə deyək, bunlar deyir ki, qardaş, sənin bədənindəki toxuma var, bu toxuman, nə bilim, yaranıb atomlardan, o da yaranıb bilmirəm nədən, o da yaranıb nədən və bunların hamısı gedir, axırda çıxır zərrəyə və bunların hamısı hərəkətdədir. Yəni, ortada bir enerji var. Dayandırsan, insan bədəni bir spiçkanın ucu qədərdir material olaraq. Başa sala bilirəmmi? Və insanın bir heç olduğunu deyir və yaxud da hansısa bir əşyanın heç olduğunu. Əşyaların əslində sadəcə olaraq bir enerjidən əmələ gəldiklərini tərəfin saxlayır. Bu şey oxşuyur da, deyir ki, sən bir ülgücü eyni qütb
boyunca belə sürətlə fırlatsan, bir silindir formalı bir şeyə oxşayacaq. Həmin silindir, silindir görəcəksən sən, o bir reallıqdır. Amma məcazidir, varlıq deyil, həqiqəti yoxdur onun. Eyni şey güzgü qarşısında, yəni Asiya güzgünün qarşısına keçəndə orada bir Asiya görür. O realdır mı? Realdır. Amma həqiqət deyil, varlığı yoxdur, heçdir. Və əgər bizim bədənimiz də molekullardan, atomlardan təşkil olunubsa, biz atomu parçalayanda onun mərkəzində ölçüsü atomun ölçüsündən çox-çox kiçik olan nüvənin də mövcudluğunun şahidi oluruqsa, atom kürəciyi dediyimiz bu şeyin elektronların hərəkəti nəticəsində əmələ gəlirsə, hərəkətin də içinə girəndə, sən görürsən ki, bu fəza var, bu əhatə, bu ərazini ki, bu, belə deyək, ingilislər demiş, cover eləyib, tutub. Bunun böyük hissəsi boşdur. Bir az da onun içinə girirsən, sən protonu, neytronları görürsən. Yəni, bunlar daim hərəkətdədir. Sən xırda zərrəyə qədər gedib çıxırsan, super string şeyə gedirlər də, kvarklar elmlərində zadında gedir, adam çıxır, super string idi səhv eləmirəmsə, belə bir şeyə çıxır və deyir ki, əslində sənin molekulların zərrəsinə qədər yoxdur. Sadəcə olaraq ortada bir hərəkət var və səni göstərir. Əslində elmi nihilizm və yaxud da heçliyin elmi biraz da insanın olmamağını burada göstərir. Yəni, həqiqətən də elmi olaraq da varsan mı, ya da sən ölürsən, sən yoxsan 60 il sonra, varsan mı? Ya da mən 30 yaşım var, 31 yaşım var, mən vur tutumundan sonra indi yaxşı qalsam 30 il yaşayacağım. Niyəsə insanoğlu hər şeyi 8 saatına bölüb, niyəsə 7 yox 8 saat, niyəsə mən 8 saat işləyirəm, niyəsə 8 saat yatıram, niyə 7 saat yarım yox 8 saat, onu da kökünə gelsən, görsən ki, 8 bunlar üçün bilmirəm nə rəqəmidir. Qardaş, mən 8 saatin yatdım, 10 ilim getdi. 8 saat işlədim, 10 ilim burdan getdi. Yəni, təqayüd alası bir şey, sən də işlədiyin yerdən təqayüd alası deyilsən, mən də işlədiyim yerdən təqayüd alası deyiləm, düzdür. Qaldı 10 saat. Tualetim, yaşamağım, gəzməyim, tozmağım, yolum, heç biri nə yuxu 8 saatimdan gedir, nə iş 8 saatimdan. Bunun hamısı mən həyat 8 saatimdan yiyilir. Yəni, mən hər gün 1 saat yolda keçirirəmsə, bu 30 ilin sonunda oldu 1 il. Bu elə vur tut mənim 6 il ömrüm qalıb ki, bundan sonra. Yəni, mən hansı həyat varlığından və yaxud da həyati varlıqdan, etik varlıqdan danışıram ki, hansımız danışırıq ki? Və ona görə də nihilistlər deyirdilər ki, bütün inandığımız şeylər kasıblar üçündür. Boşdur. Hər şeyin içi boşdur. Heçlik idi. Yəni, məsələn, mülkiyyətçiliyə qarşıydı. Mülkiyyətçiliyin bütün formalarına qarşıydılar. Necə deyim? Məsələn, sən indi keçən dəfə şeyi Utopiya ilə Antiutopiyanı İskəndar namələrə qədər apardın da. Məsələn, budizmə qədər sən bəlkə də nihilizm apararsan. Budizmdə bir heçlikdən, bir heçlik fəlsəfəsindən, daoizmdə bir heçlik fəlsəfəsindən, sufizmin özü də bir heçlik fəlsəfəsindən, amma həm də bu heçliyi bir sevgi ilə doldurmaqdan danışırdı. Sən nə fikirləşsən? Yəni, bu ruh, düşüncə, dünya baxışının bir vəhdəti olmalıdır da. Yəni, necə deyim? Məsələn, bizim bir məsələn, bu mənasızlığın bir tarixi də var da. Niyə biz get-gedə gənclər daha mənasız görür həyatı? Yəni, nihilizm sülhdür, müharibədir, millətçilikdir, dindarlıqdır. Bunların hamısını rədd elədiyinə görə biraz da şiddətli, necə deyərlər, təzyiqə məruz qalıb, çox belə neqativdir də. Mən də Azərbaycanda belə nihilist sözü bir necə deyərim, negativ formada istifadə olunur daha çox. Yəni, insanlar nihilist deyəndə ağlında belə, bizdə belə bir şey var da, anlayış var ki,
cəfəngiyatçı mı deyim, yoxsa ona daha doğru ifadə eləsəm, yəni belə boş bekar adam. Avara. Avara. Yəni boş bekar adam hansı ki heç nə ilə məşğul olmur. Yəni heç bir işlə məşğul olmamağın özünün belə günah olduğu bir yerdə hər şeyi inkar eləmək, əlbəttə ki təhqir forması kimi istifadə olunur. Yəni bu da Azərbaycanda həm biraz Sovet dövründə təsir var, çünki nihilizm Sovet dövrünün bütün progressiv. Halbuki ruslarda gənc intellektual təbəqə arasında nihilizm başlamışdı. Yəni bu fəlsəfə belə bir məsələ var. Bu o dövrdə, yaranan dövrdə, yəni Sovet dövrü, yəni ümumiyyətlə atalar və oğullar əsəri ilə də. Hə, yəni Sovet dövrü heç onda yox idi. Söhbət 19-cu əsrindən Rusiyasından Sovet Rusiyasından gedir. Mən Sovet dövründən danışıram. Amma dövrdəki elə fəlsəfə və bu ziyalı adamların özünə belə yaşamaq olduqca biraz belə çətin idi. Məsələn, onların ən maraqlı nümayəndələrindən biri Mamardaşvili var. Mamardaşvili daha doğrusu. Bu Mira Mamardaşvili gürcü filosoflardan biridir və uzun müddət Moskvada yaşayıb və orada Qori'da doğulmağına baxmayaraq. Bunun çox maraqlı yanaşması var idi. Deməli, bu yəni Sovet dövrünün adamı idi. Yəni Sovet ideologiyasına inanan, onun tərifləyən, onun tərəfini tutan, onun bütün prinsiplərini müdafiə eləməyə çalışan bir filosof idi. Və onun iki sevdiyi başqa filosoflar, özündən əvvəl özünə müəllim kimi belə deyək, tanıdığı biri yəni Descartes idi, ikincisi isə Sartre. Yəni Descartes daha çox rasionalist bir düşüncəyə sahib olan və rasionalist fəlsəfənin tərəfini tutan adam olaraq bilinirdi. Sartre isə yəni irrasional bir fikrin, yəni eksistensialist düşüncənin adamı idi. Yəni o onun necə birləşdirdiyi ilə bağlı bir maraqlı bir yazı oxudum. Deməli, Descartes'in dediyinə görə yəni düşünürəm, ona görə də var. Sartre isə yəni o Nietzsche-dən təsirlənərək, yəni nihilizmin davamı olaraq inkişaf elətdirdiyi, yəni xüsusilə Fransanın o dövrkü gəncliyinə çox böyük təsir etmiş düşüncələrindən biri və məqalələrindən biri, yəni Allahın yəni Allah yoxdur fikrinin davamı olaraq bir ərsəyə gətirdiyi bir məqalə var idi. Yəni bu var idi. Bunu bu ikisini birləşdirəndə nə olur? Yəni özü üçün belə bir qəribə tezis qururdu ki, düşünürəm deməli varam və artıq düşünən yoxdursa, yəni düşüncə daha doğrusu düşünməyi kim yaradır? Yəni o düşünmək sözünün özünü, yəni Allah yaradır. Deməli o yoxdursa, mən özüm elə Allaham. Yəni bu da təzən qayıdır bizim keçən dəfəki Nəsimiyyə. Hə, Nəsimiyyə və Sufi orada Darsuhrufiliyə və s. Yəni Mahcur Həllaca və s. Və bəli və o göstərir ki, yəni bu qədim dövrlərdən belə mümkün yəni inkişaf eləməyə başlayan bir ümumiyyətlə yeni bir şey yoxdur. Yəni yeni fəlsəfi cərəyan hansısa bir mövcud bir şeyin daha çox inkişaf elətdirilmiş forması və yaxud da bəzədilmiş forması və yaxud da dəyişdirilmiş forması ola bilər, amma yeni bir təmil mən təlim mən hələ ki görməmişəm və nihilizm də bunların sırasında heç bir yenilik göstərmir. Eksistensializm haqqında biz çox ümid edirəm ki ayrıca bir podkast eləyərik o haqqda, amma məsəl üçün onun özü belə kökü hardan gəlirdi və onun təsirlən, yəni Sartre-ın olsun, ondan sonra Camus-un olsun, yəni bunların təsirləndiyi adamlar kimlər olub, yəni necə inkişaf eləyib o fikri gətiriblər. Belə misalın onların özü də eyni təxminən yolun, cığırın davamçıları olub. Şey dedin, yadıma düşdü. Bu düşünürəmsə varam. Ağalar Məmmədov bizə Ağalar Qut deyəkdə, dərslərdə deyirdi ki, Azərbaycanda düşünürəmsə varam yox, düşünülürəmsə varamdır. Yəni, mənim yasıma daha çox adam gəlirsə varam, toyun böyük şadlıq saraylarında keçirilirsə varam, bahalı maşınılım varsa varam, yəni davamlı olaraq mən dilə gətirilirəmsə varamdan danışırdı. Neyəsə sən onu deyəndə o yadıma düşdü. Bəs Azərbaycan ədəbiyyatında nihilizm necə?
Yəni bizim ən bizən Azərbaycan ədəbiyyatında ümumiyyətlə nihilist anlayışı çox zəif göstərilir. Çünki çox üzr istəyirəm, Türkiyədə Neyzən Tevfik var. Məsələn, belə nihilizmin əjdahası da, yəni Neyzən Tevfik. Məsələn, nihilistdi. Həqiqətən də nihilist şeirlər yazır və qıcıqlandırır hərdən səni. Bizdə elə bir konkret nihilist cərəyanının nümayəndəsi mi deyim və yaxud da nihilist düşüncəyə sahib adamlar olub deyə bilmərəm, amma məsəl üçün o dövrün təsiri ilə, xüsusilə Sovet dövrünün təsiri ilə və yaxud da bu burjuayi inqilabları olsun, sənaye inqilabları olsun, bu elmi texniki inkişafların gətirdiyi və insanın öz varlığını şübhə altına saldığı və bir tərəfdə köhnə dünya, bir tərəfdə yeni dünya bunun yaratdığı bu kontrastdan yaranan fikirlər olurdu ki, hər hansı bir insanlar, hər hansı bir insan bir fəlsəfi düşüncə olaraq yox, amma müxtəlif əsərlər var ki, orada nihilist fikirlər və düşüncələr mütləq şəkildə yəni özünü göstərir. Yəni ən qədim form, amma iki cür forma var ki, mən bunu çox istəyərdim ki, biz özümüz üçün ayırd eləyək. Məsələn, Azərbaycan ədəbiyyatı deyəndə biz Molla Vəli Vidadi var tutaq ki. Yəni o uzun müddət saraylarda yaşamış, yəni öz doğma şəhərindən, yəni yerindən, o Şəmkirdən olub ayrı düşdüyünə görə, məsəl üçün belə bir onun bütün əsərlərində bədbinlik var. Və hətta Molla Pənəf Vaqif onun yaxın dostu, uzun müddət onu belə niyə ağlayırsan, bütün günü ağlayan şeylər yazırsan deyə həmişə tənqidə məruz qoyduğu adamdır. Məsələn, orada bir nipkinlik var, yəni o bədbinlik daha doğrusu var və o bədbinlik onun bütün əsərləri boyu göstərir. Amma bu nihilizmdirmi? Əlbəttə ki, yox. Yəni bu hər hansı bir müddətdə yazılmış qısa dövr ərzində özünü heç bir nəzəri formada inkişaf elətdirməyən bir təsirdir. Amma başqa bir tərəfdən də Cəlil Məmmədquluzadənin Ölülər əsərində İskəndər obrazı. Yəni o nihilistdir mi? Burada artıq o sualı cavab məncə hədir. Nə görə? Çünki İskəndər obrazını götürüb baxanda, yəni o kimdir? Frəngistanda oxuyub qayıtmış və öz doğma kəndində gördüklərini, öz doğma vətənində gördüyü bu acınacaqlı vəziyyəti, yəni o dini gerilənmə, fanatizm və onun o yəni o mübarizəsi, mübarizə eləyə bil, mübarizədən yəni mübarizənin nəticəsizliyi və nəticəsizlikdən doğan bir sərxoşluğu, sərxoşluğun sərxoşluqla bərabər gələn o nihilist düşüncələr, fikirlər və s. və ilaxır. Yəni bunu hamımız bilirik, bunu təkrarlamağa ehtiyac yoxdur. Məsələn, o obrazda mən konkret nihilist bir fikri və nihilist bir düşüncəni görürəm. Eləcə də yəni Sovet dövrünün o birisi ikinci tərəfi, yəni 50-ci illərdən bu tərəfə yaxud da 40-cı illərdə, 30-cu illərdə yazılmış əsərlərdə müəyyən bir düşüncə var və hətta ona görə, yəni insanlara o cür yazdığına görə tənqidlər çox olub. Yəni hətta Azərbaycan ədəbiyyatının parlaq nümayəndələri o dövrdə təbii ki Qırmızı Ordenə öz belə deyək, sədaqətinə and içmiş adamlar, ki məsələn Səməd Vurğun o dövrdə, yəni bu adamları formalizmin və naturalizmin belə deyək əleyhinə olmasına qarşı çıxırdı və romantikanı müdafiə eləyirdi və deyirdi ki, biz naturalizmə qarşı, bu nihilizmə qarşı vuruşmalıyıq. Biz yəni ədəbiyyatı məişətçi məişətə endirməməli, ədəbiyyat romantik olmalıdır, hansı ülvi hisslərdən danışmalıdır və s. və ilaxır. Yəni reallıqdan uzaqlaşdırırdı. Ki bu da təbii ki Sovet dövrünün kommunist düşüncəsinin təsiri idi. Çünki insanlar daha yaxşı utopik bir dünyaya inanırdılar və o dünyada nihilist fikirlərin olmağı biraz belə qəbul olunmaz idi. Və ona görə də 90-cı illərdə xüsusilə, yəni bu mən ilk 90-cı, 80-ci illərin sonu, 90-cı illərin lap əvvəllərini nəzərdə tutmuram, çünki o dövrdə daha çox milli ruh, mübarizə və s. və ilaxır bunlar mövcud idi. 90-cı illərdə o ki, müharibə dövrü başladı. Və ondan sonraki dövrdə artıq müharibə o dayanandan sonra insanlarda belə bir boşluq oldu
o boşluqda yaranan müxtəlif əsərlərin yazılan bütün insanların ümumiyyətlə ruhu belə nihilist olmuşdu. Və ümumiyyətlə yeni yazarlar olsun, hansısa bir düşünən adamlar olsun, ictimai fiqurlar olsun, daha çox progressiv və deyək, inqilabçı düşüncəyə sahib adamların, gənclərin fikirlərini danışıram və onların tutduğu nihilist mövqe əlbəttə ki göz önündədir. Yəni çox uzağa getməyə elə Hustun yəni o cərəyanın əsasında duran fəlsəfi backgroundunu təşkil edən şeylərdən biri nihilist düşüncə idi. Yəni ümidlərini bastırmış gənclərin belə deyək, çağırışı idi. Yəni bu da onu göstərir ki, yəni hər yeni nəsildə, istər 19-cu əsrdə olsun, istər 20-ci əsrdə olsun, istər 21-ci əsrdə olsun, mövcud durumla barışmaq istəməyən, mövcud vəziyyətlə barışmaq istəməyən, mövcud vəziyyətin çıxılmaz olduğuna inanan gənclər həmişə bu düşüncədə olur. Və məncə bu sıkıl, bu dövriyə belə bir yaranmış, həmişə davam eləyən, heç vaxt dayanmayan mexanizm həmişə nihilist düşüncəni, nihilist fikir insanları ortaya çıxaracaq. Əla. İstəyən keçək növbəti rubrikamıza, biraz fikirlərimizi dartışdıraq. Keçək. Dartışmarsan, bərkimərsən. Aziya, deməli, nihilizmi bir çox sahəyə, bir çox təfəkkürə, bir çox həyatımızda əhəmiyyətli saydığımız nüanslara sirayət elətdirmək mümkündür. İstəyirsənsə, bir-bir mən fikirlərimi deyim, sonra müzakirə edək, qarşılıqlı tamam. Belə danışaq. Məsələn, nihilizm, nihilist belə deyək, axınlardan biri antoloji nihilizmdir. Antoloji nihilizm nə deyir? Antoloji nihilizm varlığın təməlinin ümumiyyətlə sorğulanmasının mənasız olduğunu deyir. Varlığın ümumiyyətlə həqiqət olmadığını deyir. Məsələn, sən nə düşünürsən? Nihilizm pisliyidimi, cəmiyyətə pisliyimi gətirir? Bax, məsələn, mən dindar ölkələrə baxıram. Bu dini məsələ deyil, ha. Sadəcə dindar ölkəyə baxdığım zaman dindar ölkədə daha çox ədalətsizliyi görürəm, insani ədalətsizlik. Amma dinin özünə baxanda adam nə deyir? Deyir ki, müsəlman bərabərliyə çox fikir verər. Cümə günü hamı eyni sırada dursun mənim namazıma. Bu fəlsəfədə hamı bərabərdir. Və zəkat verin ki, cəmiyyətdəki ədalətsizliklər xarab olsun, aradan geçsin. Bu dini baxışdır. Yəni, mən bunu danışmıram, bundan danışmıram. Mən əməldən danışıram. Necə olur ki, Finlandiya kimi ateist bir ölkə, Yaponiya kimi ümumiyyətlə ateist belə sayılmayacaq bir cəmiyyət çox daha insani olur. Çox daha insana dəyər verən, çox daha vicdan yiyəsi, çox daha haqqı az yiyilir insanın oralarda. Amma nisbətən antoloji məsələlərə, dini məsələlərə belə daha çox əhəmiyyət verən ölkələrdə həqiqi ədalətsizlik olur. Varlı kasıbı əzir, susuz ac buraxır. Yəni, antoloji nihilizm haqlıdır mı? Sən nə düşünürsən? Yəni, düzmü deyir? İndi düz deyiri demək biraz da çox da bizə düşməz. Yəni, necə deyim, bizə düşməz deyəndə, yəni bəlkə də o püxtələşmiş fikir çıxartmaq çətin olar, amma həqiqətən biz nihilli fikrimizi yəni gizlətmədən danışmaq istəyiriksə, mən bir məsələni deyim. Məncə bu bayaq sadaladığın şeylərin əsasında və kökündə, mən ümumiyyətlə fərdi inkişafa və fərdi düşüncənin ön planda olmağına daha çox inanan adamam. Nəinki hər hansı bir ideyanı və kütləvi bir düşüncənin tərəfini saxlayan. Yəni, belə bir məsələ var. İstər din olsun, istər kommunizm olsun, istər ateizm olsun,
hər hansı axırında izm olan bütün izmlər olsun, bunlar hamısı bir ideyadır və ətrafına daha çox adamı yığmaq məqsədi daşıyan və daha çox güc əldə eləməyə çalışan bir təlimlərdir. Mən bunlara qarşıyam ki, yəni bunlar olanda istər istəməz insanın ən sadə, ən adi və ən ilk hüquqları belə pozulacaq. Yəni Sovet dövrü ateist idi, amma insan haqları və oradakı olan bütün pozuntular və insanlara qarşı törədilən cinayətlər sonsuz dərəcədə idi. Və yaxud da həmin başqa bir şey götürək, məsələn, dövrün İranını götürək. Yəni insan haqları və insan hüquqları orada tapdalandığı qədər heç yerdə tapdalanmır. Və yaxud da götürək ən belə yəni istənilən ideya tərəfdən idarə olunan, bir ideya qulluq eləyən, nə bilim, Şimali Koreyası olsun, ondan sonra IŞİD-i olsun, ondan sonra hər hansı bir dövlət, hər hansı bir qurum, hər hansı bir təşkilat, hər hansı bir birlik, hər hansı bir özündə müxtəlif adamları toplayan, amma eyni ideya qulluq eləməyə çağıran bütün sistemlər öz-özlüyündə çürüməyə və məhv olmağa məhkumdur. Çünki insanlar fərd olaraq inkişaf eləməlidir. Yəni, mən dinə inanıram, sən dinə inanmırsan, bu bizim üçün bizi ayıran bir şeylər olmamalıdır. Əslində, bu bizi birləşdirən, nə qədər fərqli olduğumuzu göstərən bir şeylər olmalıdır. Yəni, mən insanların fərdi, bu baxımdan, fərdi nihilizminə daha çox inanıram. Və hesab edirəm ki, hər bir insanın həyatında o fərdi nihilizm olmalıdır ki, bəzi şeyləri sual altına qoysun, bu skeptik yanaşması olsun. Və o sual yarandığı müddətdə sən cavab axtarışında olacaqsan və cavab axtardığın müddətdə sən həmişə daha çox özünü inkişaf elətdirməyi, daha çox yeni baxış açıları, belə deyək, tapmağa çalışacaqsın özündə. Ki bu da əlbəttə ki, proqresin və davamlı intibahın danılmaz səbəblərindən biridir və mən buna inanıram. Amma başqa bir tərəfdən belə bir termin var da, hüquqi nihilizm. Yəni, hər şeyin, heç bir dövlət strukturu olsun, heç bir istənilən dövlət strukturu olsun, istənilən işləyən və qaydaya... Siyasi nihilizmlə eyni yerə gəlir, çıxır. Hə, siyasi nihilizm olsun və yaxud da hüquqi nihilizm olsun və yaxud da nə bilim... Yəni, sən artıq özündə o qədər gücsüz hesab edirsən ki, sən dünyada və hər yerdə olan bütün qanun və qayda strukturunu, qanun və qayda formasını, ümumiyyətlə bu sistemi belə sual altına qoyursan və onun ədalətsiz olduğuna inanmağa başlayırsan və artıq heç nə gözləmirsən orada. Və bu çox şey deyirdi ki, indi mən çox nitçədən şey deyirəm, üzülləsəcə belə. Neçə deyirdi ki, fərdin əxlaqlı olması üçün özünü cəmiyyətin əxlaqından ayırmağı, kənara qoymağı çox vacibdir. Və həm də deyir ki, kim daha çox əxlaq davası edirsə, bilin ki, ən əxlaqsız elə odur. Və beləcə biz etik nihilizmlə danışmağa başlayırıq. Yəni, bütün dəyərlərin və yaxud da dəyərli hesab edilən hər şeyin heç olmağından. Mən sualım bununla bağlı sənə nə olacaq? Amerikada hansısa bir əxlaqi tabudan danışmaq, bir əxlaq normasından danışmaq mümkündürmü? Ziyan vurmağı demirəm, ha. Sualımı ziyan vurmağı çıxardım. Hə, mən heç kimin başına gedib orada alma ata bilmərəm. Bu, okey. Amma almanı istədiyim formada yiyə bilərəm də küçədə və yaxud da almaya ibadət eləyə bilərəm də. Alman dedim çox Apple-a getdik. Yox, məsələ bir sən nədir? Amma, bu liberal yəni, cəmiyyətlərdə. Oradakı o. Liberal cəmiyyətlərdə. Yəni Amerikadakı etika mənə maraqlıdır. Yəni bir sən necədir? Burada nəinki Amerikada bütün istənilən qərb sivilizasiyasının beşiyi sayılan və yaradılan orada yaradılan bütün dövlətlərdə liberal dəyərlər hazırda daha çox üst
üstünlüyü təşkil eləyir və əlbəttə ki, o liberal dəyərlərin əsasında da hər bir insanın yəni istədiyi formada öz şəxsi inanclarının olması və yaxud da hansı bir şəxsi fikirlərinin, azad düşüncə tərzinin və s. və laxır. Bunu kimi, yəni, sadalamaq, ehtiyac sadalamağa ehtiyac olmayan bütün dəyərlərin tərəfini saxlayır. Amma belə bir məsələ də var ki, tabu istənilən cəmiyyətdə, istənilən yəni, cəmiyyət formasına salmış, qəbul olsun, ailə olsun, hər yerdə mövcuddur. Yəni, kimisə limitləri ailədə söyüş söyməklə qutarır, kimisə limitləri ailədə bir-biri ilə yatmamaqla qutarır, kimisə də limitləri ümumiyyətlə bir-birini öldürməməklə qutarır. Yəni, bu limitlər məncə cəmiyyətin özü üçün qoyduğu yəni, qayda və qanunlardır. Belə deyək, ümumi qəbul olunmuş, yazılmamış hardasa qaydalardır. Ki, onlar istənilən cəmiyyətdir. Karl Marx deyirdi ki, insan cəmiyyətdən qırağıda yaşaya bilməz. Bəs sən nə fikirləşirsən buna? Yəni, məsələn, biz cəmiyyətin içində yaşamaq hansı insandan danışırıq da? Hansı insandan danışırıq? Yəni, cəmiyyətə uyğunlaşmış insandan danışırıqsa, o yaşaya bilməz. Cəmiyyətin içində yaşamaq üçün bizim zəruri bir şey var. Onlardan biri də əxlaqdır. Yəni, mən yolda gedəndə əxlaqımdan tutmuş, iş yerindəki əxlaqıma qədər. Bu bir cəmiyyət içində formalaşan bir şeydir. Başa salıb, yəni mən cəmiyyətlə həm rəng ola bilməyim üçün bunun bu əxlaqımdan həm də mənim çıxış eləməyim lazımdır. Düzdür? Amma cəmiyyətin və yaxud da toplumun bu əxlaqa sahib olmağı mənim ona tabi olmağım mənasına da gəlmir. Yəni mənə elə gəlir ki, biz Azərbaycanlılarda fərdiyyətçilik bir az daha azdır qərbə görə. Çox azdır. Yəni çox azdır və bizim bütün belə deyək də problemlərimizin əsasında kökündə də o olur. Başqa insanların işinə burun soxmaqdan tutmuş. Tamam, nə deyər? Yox, başqa insanların işinə burun soxmaqdan tutmuş, ölkənin taleyini həll edən məsələlərdə bu belə deyək, yəni münasibət soyğunluğu mu deyim, yoxsa yəni o nihilizmi mi deyim, yəni bunlar hamısı ondan irəli gəlir. Çünki biz fərd olaraq inkişaf eləmək istəmirik. Yəni palaza bürün, elinə sürün. Bizimki yəni bu fəlsəfə budur bizdə. Biz bunu eləməyə çalışırıq. Əlbəttə bu hamıya aid deyil. Əlbəttə ki, mən başa düşürəm ki, bunu daha gözəl və parlaq düşüncəyə sahib yüzlərlə, minlərlə adamlar yaşayır bizim ölkədə, amma çox təəssüf ol ki, ümumiyyətlə yəni bu 10 milyon adam yaşayırsa, onun 90% heç bir halda özünü fərdi şəxs kimi görmür. O kiminsə atasıdır, kiminsə oğludur, kiminsə yoldaşıdır, kiminsə işçisidir, kiminsə rəisidir. Yəni bu da əlbəttə heç bir yəni fərdi inkişaf, fərdi düşüncə tərzi, mən fərqliyəm, mən belə geyinirəm. Belə. Əli kimdir sualın əli özünə verməlidir ki, fərd dəyişsin. Və nəticə etibarilə sən cəmiyyət toplum tarixinə də baxanda görürsən ki, fərd dəyişməlidir ki, cəmiyyət dəyişsin. Cəmiyyətin dəyişməyi, fərdi dəyişməyi çox məntiqsizdir. Yəni, nəticə etibarilə məntiqə gətirib çıxartmır. Bir də bir şey var ki, bu indi biz əxlaq nihilizmlə danışdıq. Əxlaq nihilizm əxlaqsızlıqdır deməyin özü də biraz məntiqsizdir. Mən niyəsin onun deyim. Bununla bağlı da bir istəsən söhbət eləyək. Məntiq və fəlsəfədə çox sadə bir düstur var da. Yəni sən hər hansı bir əşyanın, düşüncənin, nəsnənin alternativini axtarırsansa, ilk öncə o nəsnənin özü və yaxud o ideyanın özü mövcud olmalıdır. Nihilizm əxlaqsızlıqdan danışmır. Nihilizmə görə ümumiyyətlə əxlaq yoxdur, deyir. Yəni, heç bir əxlaq mövcud deyil. Yəni, bu əxlaqsızlıq deyil. Bunu da bir belə mürtəzə açıb deyim. Belə. We'll be right back.
Hamıya baxmağı məsləhət bildiyim filmlərdən biri Andrei Tarkovskinin Stalker filmidir. Bu yol kənarında piknik adlı povestin əsasında yaranıb Strugatski qardaşlarının yəni 70-ci illərdə yazdığı film özü 79-cu ildə çəkilib və Andrei Tarkovskinin inanılmaz vizual yəni bu çözümləri ilə doludur. Yəni bunu hər şeyə qoyuram qırağa. Ümumiyyətlə müəyyən bir nəsil üçün, nəinki müəyyən bir nəsil üçün, hətta indiyə qədər belə Tarkovski yəni öz yaratdığı əsərlərlə ilham mənbəyi idi. Yəni bu Tarantino-dan tutmuş bütün hazırda məşhur olan və özünü az çox tanıda bilən və gözəl işlər ortaya qoyan rejissorların hamısına aiddir və hamısında onun filmlərindən ilhamlanma və allüziyalar görə bilərik. Bu vizual tərəfini qoyuram qırağa filmin. Filmin ssenarisi və verdiyi mesaj var ki, Tarkovskinin dahiliyi burada ön plana çıxır. Ümumiyyətlə öz müsahibələrindən birində, yəni Tarkovski nəyi belə inanılmaz dərəcədə bir transcendent bir şeyə toxunduğunu və yaxud da toxunmağa çalışdığını dilə gətirmişdi. Yəni burada insanın özünü varlıq kimi sual altına qoymağı, daha ali bir qüvvənin qüvvəyə inanc və onun nələrə gətirə biləcəyini, onun öz həyatına necə təsir edə biləcəyini göstərir. Bu ümumiyyətlə bir zonada baş verir. Zona, yəni bildiyimiz zona deyil, yəni zona orada daha çox belə qapalı formada olan hər hansı bir yad planetlərin yaratdığı bir ərazidir. O ərazidə onların başına gələn bir hadisələr olur. Orada 3 nəfər hər şeyi danışıb belə deyək, spoiler eləmək istəmirəm, amma mütləq baxın. Mənim çox diqqətimi çəkən və həyatım boyu təsir edən filmlərdən biri olub. Burada İncildən tutmuş müasir yəni o dövrün müasir problemlərindən tutmuş ondan sonra dahi bəstəkarlara qədər hamısına belə bir nəzirələr və atmacalar var və orada olan bir obraz, şair obrazı, şair yox daha doğrusu yazıcı obrazı ən çox diqqətimi çəkənlərdən biridir və orada yazıcı obrazının dini nəzirələrlə necə onun ona reaksiyası, o ümumiyyətlə bir nihilistdir, belə bir inkarçıdır, heç nəyə inanmır və s. və ilaxır və orada onun qarşısına qoyduğu suallar və Stalker-ə eyni zamanda professorunun söhbətlərində ortaya çıxan yəni mənim şəxsən özüm üçün bir neçə maraqlı məqamlar oldu ki insanı düşünməyə və yəni fikirləşməyə məcbur edən filmlərdən biridir. Əlbəttə diqqətli baxsanız, film çox ümumiyyətlə Tarkovski stilindədir və o belə uzun, biraz yorucu, biraz belə sakit kadrlarla doludur. Mütləq dialoqlara qulaq asın, mütləq yəni axıra qədər baxın. 3 saata yaxın bir filmdir. Dövründə müxtəlif mübahisələrə və s. səbəb olmuş filmlərdən biridir. Ümumiyyətlə Tarkovskinin baxa bilirsinizsə bütün əsərlərinə, bütün filmlərinə əl gəzdirin, belə deyərlər. Mütləq baxın Stalker filmi, inanıram ki, istənilən yerdə pulsuz baxa bilərsiniz. Matrix-də bir kadr var idi, Asiya. Deməli, bu Simulacra və Simulation kitabının görsəndiyi səhnə bir neçə saniyə sonra nihilizmi və ya belə deyə də heçliyi təmsil edən kadr gəlir. Kitabın içi boşdur. Kitabı açır, görür boşdur. Bayırdan görsəndiyi kimi olmayan bir kitabdır. Başa sala biləm, yəni bizim gördüyümüz bütün kitabları açırsan içi doludur, amma bu kitabı açır, içi boşdur. Neo bu kitabı bir qutu kimi saxlayır. Nə var qutuda? Bir CD. Yaxşı, bəs kitabın yeganə açıq görünən səhifəsində nə yazılıb? Nihilizm. Qalanı isə cırılıb. Yəni,
həqiqətlər, kopyalanmış talelərimiz, öz həyatımızın atamızın həyatına oxşamağı, atamızın həyatımızın həyatının da babasının həyatına oxşamağı. Yəni bu əlinin vəlinin yaşadığı mənasızlıqdır həm də bunun dediyi. Deyir ki, sən nihilizmə girdiyin zaman hansısa kitabı əldə elədiyin kitab da sənin kopyalanmış bir taleyivin parçası ola bilər, bir heçlik ola bilər və nəticə etibarilə burada Neo-ya bir həl verir kinoda. Mağara alegoriyası ki var fəlsəfədə, onu oradan çıxmağa, belini mağaranın qapısına yox, divarına həm də çevirməyə çağırır. Yəni, belə kinonun dili ilə desə, Zion şəhərinə və Matrix-dən sevdiyim kinonun sətir altısı odur ki, deyir ki, həqiqəti yəni tapmaq üçün verilən bütün mübarizələr müqəddəsdir. Hətta o kökündə nihilizm də dayansa, axtarış da dayansa, bu dinsizliyin ağrısı da dayansa, dini və yaxud da Allahı elmlə kəşf etməyin o yorğunluğu da dayansa, nəticə etibarilə bütün mübarizələr müqəddəs hesab edilir. Kintsugi'nin hekayesinden daha aşağı istiyorsan Aysia. Deməli, 15. əsrdə Japon generallardan Ashikaga Yoshimasa bir dənə çini, belə deyək, çayniki var imiş, çaydanı var imiş. Necə də onun düzgün ifadəsi? Çaydan, yəqin ki. Çaydan. Və bu qırılır və hamıya əmr eləyir ki, bunu təkrar düzəltmək lazımdır. Yapon sənətçilər yığışırlar. Nə qədər edirlər, bunu estetik formada sağalda bilmirlər, belə deyək. Və axırda bugün bizim ona kintsugi dediyimiz bir texnikanı inkişaf elətdirirlər. Bu nədir? Çartlayan hissələrinə, yəni bir-birinə yapışdırdıqları hissələrə qızıldan istifadə edirlər. Və illər sonra bu 500 yəni qızılla illik birləşdirirlər onu. Qızılla birləşdirirlər və bu 500 illik, 600 illik adət, ənənə və sənət sənət bir Yapon fəlsəfət çevrilir. Nəticə etibarilə nə deyir bu? Deyir ki, sizin çartlamış hissələriniz ruhunuzun qırıntıları, ruhunuzun qırılmış hissələri, kədərli hissələrini gizlətməyə ehtiyac yoxdur. Siz onlar qızıldır, siz onlarla gözəlsiniz. Siz nöqsanlarınızdan, uduzduğunuz şeylərdən utanmayın, gizlətməyin. Üzünüzdə çapığınız varsa, o sizin o qızılınızdır, o qızıl hissəvizdir. Bu çapıqdan, bu çapıqla gözəlsiniz. Siz əgər biznesdəsizsə, bankrot olmuşsuzsa, sizin bu qızılınızdır bankrot. Siz ondan daha güclüsünüz. Nə bilim, saçınızın bir hissəsi ağdırsa, ağ rənglənib, ağarırsa sizin qızıl hissəviz məhz o çartlamış hissə odur. Kədərli hissə ola bilər. Qırılmışlığı da göstərir. Amma həm də sizin güclü hissəvizdir. Siz onunla daha gözəlsiniz. Və ən gözəli siz onunla daha dəyərlisiniz. Daha göz oxşayansınız. Daha bir fəlsəfəyə sahib bir şəxssiniz. Məncə bu fəlsəfə müasir dövr üçün çox önəmli yer tutmalıdır, çünki hazır ki Hollywood standartlarında gözəllik standartlarının belə inanılmaz dərəcədə şişirdilmiş formada formaya salınması bir çox gəncləri, xüsusilə də yəni bu yəni özünə inamsızlığı yaradan amillərdən biridir və hər hansı bir qüsurlar olsun, yəni o qüsurlardan qorxmamağı və çəkinmək üçün çəkinməmək üçün istifadə edilə biləcək fəlsəfi bəlkə də təlimlərdən biridir ki, məncə bu elə Azərbaycan gəncliyi üçün də çox maraqlı ola bilər. Kintsugi fəlsəfəsi haqqında oxumağa çalışan, inanıram ki, internetdə də bu haqda çoxlu məlumat tapa bilərsiniz. TESYAM 2
Üçüncü sezon. Fransızlar kimi desək, Fransız filosof Grenier'e görə Nietzsche nihilist deyildi. O, nihilist fəlsəfəsinin o tərəfinə keçməyi bacarmışdı. Nietzsche'nin özü deyir ki, biz təbiətdəki bütün əxlaqı rədd etmirik. Əxlaqın ümum bəşəri olduğu anlayışını rədd edirik və bir əxlaq qaydasını rədd və ya qəbul edərkən onun həyatı inkişaf etdirici, yoxsa həyatın inkişafına mane törədici olduğuna baxırıq. Nietzsche kölə və bəy əxlaqı olaraq iki əxlaqdan bəhs edir. Və Übermensch dediyi üst insana çatmaq üçün bu əxlaqın xidmət etməli olduğundan danışır. Bizim kölələrin əxlaqından çıxmağımızı, azad düşüncəyə keçməyimizdən danışır. Və Allah ölüb deyirsə, o həm də deyirdi ki, amma ölməlisən ki, yenidən dirilə biləsən. TSYM 2 3-cü sezon.